Xəlil bəy, ilk öncə o sizin dediyiniz Kanal 13-ün efirində təəssüfləsinizə diqqət yönəldim ki, yəni Kanal 13 olaraq biz bütün Azərbaycan xalqı üçün açıq bir kanalıq və hər kəs oradan tribuna kimi istifadə edə bilər. Təbii ki, haqqın, ədalətin bərqərar olması üçün. Sualım belədir. Aslan İsmailov efirdə, yəqin ki, siz bunu gördünüz. O sizi Əli Həsənovun trolu adlandırdı və bunu müxtəlif üzr istəyirəm, məqamlarına toxundu. Mən istəyərdim ki, məhz bu məqama siz toxunasınız və nəyə görə məhz trol adlandırır sizi? Bilirsiniz, Aslan İsmailov demək, orta məktəbdə məzun olduqdan sonra tornaçılıq edirdi. Aslan İsmailovun tornaçılıq etdiyi yaşda mən Azərbaycan mətbuatında fəaliyyət göstərirdim, jurnalist kimi fəaliyyət göstərirdim və Azərbaycan mətbuat tarixində ən gənc baş redaktor olmuşam. Aslan İsmailovun stili nədir, üslubu nədir? Uğurlu adamlara, bu və ya digər sahədə özünü təsdiq eləmiş adamlara, Azərbaycan dövlətinə, Azərbaycan xalqına, bağlı adamlara şəratsın, böhtən atsın, onlara qarşı aşağılayıcı ifadələr işlədərək ictimai gözdən salma kampaniyası həyata keçirsin. O mənada mən Aslan İsmailovun bu dediklərini əsla və əsla ciddiyə ala bilmərəm. Bu öz yerində. Ancaq necə oldu ki, bu söhbət yenidən qızışdı? Bəli, o trol məsələsi nədir, ortaya gəldi? Ona görə ki, Azərbaycanda fəaliyyət göstərən trolların birincisi Aslan İsmailov özüdür. Niyə? Mən faktlarla deyim. Aslan İsmailovun səhvəsini, Facebookdakı onun səhvəsi var, onu mən ciddi şəkildə araşdırmışam, incələmişəm və məlum olub ki, həmin onun haqqında müsbət rəy yazan, onun fikirlərini dəstəkləyən insanların birincisi, demək, İran İslam Respublikasının Qum şəhərində fəaliyyət göstərən Nuraz.com adında bir anti-Azərbaycan resursu var. Həmin resursun tərkibində, redaksiyasında bir troll briqadası formalaşdırılırdı. Birincisi onlardır. İkincisi Ermənistan kəşfiyyatının trollarıdır. Bilirsiniz ki, Ermənistan həm Dağlıq Qarabağda, həm də Yerevanda və Ermənistanın digər ərazilərində, Qondarma Dağlıq Qarabağ təbii ki, Ermənistan ərazisi deyil, ancaq işğal altında olduğuna görə oradakı resursları da istifadə edirlər. Azərbaycan dilini bilən adamları işə cəlb eləyib, onlara müəyyən maddi qarşılıqlar vəd eləyib və Azərbaycan segmentində, Facebookun Azərbaycan segmentində Prezident İlham Əliyevə qarşı, xüsusən Prezident İlham Əliyevə qarşı çox ciddi təbliğat aparırlar, təhqiramiz təbliğatlar aparırlar. Eyni zamanda öz işlərinə yarayacaq müxtəlif demək, paylaşımları, statusları dəstəkləyirlər. Bu da həmin o troll demək, fəaliyyətinin bir hissəsidir. Üçüncüsü Rusiyadakı demək, məşhur troll fabrikinin nümayəndələri Aslan İsmailovu dəstəkləyir. Bununla da bağlı onların paylaşımlarına göz gəzdirdikdə bu və ya digər nəticələr çıxartmaq olur. Və nəhayət, Aslan İsmailovun oğlu Ziyəddin İsmailovun özünün çox sayda fake profilləri var. Eyni zamanda həmin fake profillərdən bəzən Aslan İsmailov özü də istifadə edir, bəzən ola bilsin ki, hətta qadın profillərindən istifadə edir və özü troll olduğuna görə, o məşhur bir söz var, deyir, adımı sənə qoyum, səni yana-yana qoyum. Əlbəttə ki, biz bundan nəinki yanırıq, hətta onun qığılcımını da hiss eləmirik. Ancaq bu bir, belə deyək də, metoddur. Aslan İsmailov kimi öz fəaliyyətini yalanından başlamış, Azərbaycana imperiya nökəri kimi qayıtmış, Azərbaycana hər an hansısa zərbələr vurmağa müntəzir olan adamların texnologiyalarından biridir. Ancaq mən bu sualdan daha ziyadə onun üzərində dayanmaq istəyirəm ki, Aslan İsmailovun ermənilərlə əlaqələri, erməni diasporu ilə əlaqələri nədən ibarətdir? İcazə verirsiniz mi bununla bağlı bir cəhəsiz? Bu məsələyə toxunacaqdım. Səhv etmirəm, siz sizin DTX-ya müraciətinizin əsasında onun oğlunun ermənilərlə əlaqəsi və ümumiyyətlə, belə deyək, təkcə oğlunu yox, özünün. Və hüquqi də ən ağır ittihamlardan biri olan dövlət əleyhinə ittihamdır. Bu məsələ nə yerdədir? Aslan İsmailov avqustun ortalarında bir paylaşım elədi və həmin paylaşımda bildirdi ki, Gürcüstanda Gənc Liderlər Təşəbbüsü adlı bir layihə gerçəkləşdirilir. Həmin layihə
də azərbaycanlıların da iştirak etməsi arzulanandı və bu Azərbaycana güya çox böyük fayda verə bilər, xeyir verə bilər. Ona görə də soydaşlarımızı dəvət elədi həmin layihədə iştiraka. Üstündən bir müddət keçdi, məlum oldu ki, bunun dərdi heç də Azərbaycan dərdi deyilmiş, bunun dərdi heç də milli maraqlar, ictimai maraqlar deyilmiş. Oğlu Ziyəddin İsmailov həmin layihədə koordinator və mühazirəçidir. İndi siz yalana baxın, bu adam öz paylaşımında oğlunu koordinator və mühazirəçi kimi təqdim eləyir. Ancaq sizin efirə çıxanda, bax ona görə mən təəssüf eləyirdim, sizin efirə çıxanda bildirir ki, o heç koordinator olmayıb sən demə, ancaq və ancaq mühazirə deyib pulunu alıb, qanrarını alıb çıxıb gedib işinin dalınca, elə deyil. Bu adam göstərib ki, həmin layihənin azərbaycanlılar üzrə koordinatoru Ziyəddin İsmailovdur. Koordinator nə deməkdir? Koordinator o layihənin rəhbərindən sonra ikinci adam deməkdir bir proyektdə. Və həmin iştirakçıları ora cəlb eləyən adam deməkdir. Koordinatorun müəyyən funksiyaları var, o elə-belə koordinator olmur ki. İndi həmin layihənin rəhbəri kimdir? Kristina Puşua. Kristina Puşua, demək, həmin Cənubi Kaliforniya Universitetinin erməni tələbələr cəmiyyətinin sədr olmuş bir adamdır. Həmin cəmiyyətin Facebookda səhifəsi mövcuddur. 2011-2012-ci illərə doğru həmin səhifənin paylaşımlarını izləyəndə bizim qabağımıza Kristina Puşuanın saysız hesabsız şəkilləri çıxır. Aslan İsmailov nə deyir? Deyir ki, Kristina Puşua nə erməni deyil, nə də onun ermənilərlə yaxından, uzaqdan hər hansı... Qeyd edir ki, o az bir müddət öncə, iki ay müddətinə Azərbaycanda yüksək çinli məmurların birinin xətti ilə burada yaşayıb və belə deyib, fəaliyyət göstərib. Aha. Demək, onun Azərbaycanda ki fəaliyyəti haqqında internet resurslarında heç bir məlumat yoxdur. Biz jurnalistik. Bir jurnalist nəyə istinad edir? Faktara. Ola bilsin ki, olub. Mən onu etiraz eləmirəm. Ona haqqında da fikir yürütmürəm. Amma mənim o araşdırma apardığım saytlarda, o Google axtarış sistemində Kristina Puşuanın adını yazırsan Azərbaycan dilində, İngilis dilində, Rus dilində və s. və ilə axır. Orada belə bir fakta rast gəlinmədiyinə görə mən bu fakta münasibət bildirə bilmərəm. Ancaq fakt, o fakt açıqdır ki, Kristina Puşua erməni tələbələr cəmiyyətinin sədri olub. Bir, təhcə sədri olmayıb. Los Angeles-dəki erməni icmasını, erməni diasporunun əsas mobil qüvvəsini araşdırıb elmi cəhətdən və Los Angeles-dəki ermənilərin milli identifikasiyası haqqında disertasiya yazıb. Erməni diasporunun məqsədi Azərbaycana və Türkiyəyə qarşı fəaliyyətlə məşğul olmaq deyilmi? Ermənilərin məqsədi, erməni diasporunun məqsədi Ermənistan dövlətini gücləndirmək deyilmi? Əlbəttə ki, belədir. Onda demək ki, Aslan İsmailovla Kristina Puşuanın əlaqələri, Aslan İsmailovun oğlu ilə Kristina Puşuanın əlaqələrində bir anti-Azərbaycan maraqları mütləq var. Mütləq var. Və bu maraqlar nədən ibarətdir? Bu əlaqələr hansı səviyyədədir? Bu əlaqələrin gələcəyi necə görülürdü? Bu əlaqələr hardan hara formalaşıb? Arxasında hansı maliyyə qaynaqlar dayanır? Dövlət təhlükəsizlik xidməti bunu araşdırmalıdır, yoxsa araşdırmalı deyil? Biz də əlimizdə olan məlumatları, hansı ki mən onların hər birini demək, öz saytımızda, Az-News-Az saytında yaymışdım, topladım, təqdim elədim bizim dövlət təhlükəsizlik xidmətinə və göndərdim baş prokurorluğa və kəşfiyyat, demək, xarici kəşfiyyat xidmətinə. Tarif bəy, müraciətinizə nə cür cavab verdilər? İşin gedişatı nə yerdədir? Bu müraciətlə bağlı mən öz bütün əlimdə olan sənədləri təqdim eləmişəm. Ancaq burada bilirsiniz, bir insanın bir xarici kəşfiyyatla bağlılığı, lap kəşfiyyat olmasın diasporla bağlılığı, ondan sonra Azərbaycana düşmən qüvvələrlə bağlılığı 5 dəqiqənin içərisində hökm veriləcək vəziyyətdə deyil. Xüsusi xidmət orqanlarının məsuliyyəti onu tələb eləyir ki, onun arxasındakı qüvvələri bir-bə-bir araşdırsınlar, bir-bə-bir incələsinlər, görsünlər ki, o vəziyyət hansı
yerdədir. Son sualım, sizdən sonra Aslan İsmayılov açıqlama verərək bildirdi ki, o da Dövlət Təhlükəsizlik Xidmətinə belə deyim, işin araşdırılmasını və belə deyim, istintaqa açıq olmasını bildirdi və təkidlə bildirdi ki, əgər mən və mənim oğlum həqiqətən sizin faktlara əsasən dövlət əleyhinə hər hansı bir fəaliyyət göstəribsə, bu görünən dağa nə bələdçi. Və bu araşdırılsın və sübuta yetirdiyi təqdirdə o bütün ittihamları qəbul edər. Burada belə bir məqam var. Siz DETX-ə müraciət etmişsiniz və oradan hər hansı bir cavab alacaqsınız əvvəl-axır. Mən cavab alanda onu ictimailəşdirəcəm və cəmiyyətə də bildirəcəm. Deyək ki, cavab sizin istədiyiniz kimi olmasa, bunu hansı müstəvidə davam etdirəcəksiniz? Məhkəmə və yaxud digər bir instansiyaya müraciət edəcəksiniz? Baxın, şəkillər ortada, müsahibələr ortada, screenshotlar ortada. Hər halda, demək, Gürcüstandan Ukraynaya onlarla adam apartmaq, orada gecələtdirmək, onun qida ilə təmin eləmək pulsuz başa gələn fəaliyyət deyil. Demək, ortada bir maliyyə də var. Maliyyə ortada. Necə ola bilər ki, DTX bütün bu faktları göz ardı eləsin? Mümkündürmü sizin fikriniz elə bir şey? Əlbəttə mümkündür. Fakt varsa, mümkün deyil. Və mən də deyirəm ki, Aslan İsmayılova mənim illərlə, aylardır dediyim nədir? Bu məsələ heç DTX-yə çıxmaya da bilərdi, tutaq ki. Gəl oturaq, mən o faktları qoyum qabağına, çıxardım, skrinlərim, print eləyim qoyum qabağına, görüm orada, onda sənin üzün nə olacaq bu xalqa deməyə. Baxın, bu adam illərdir ki, Əli Həsənov prezidentin köməkçisinə qarşı qara piyar apar. Bunun tarixçəsini bilirsiniz, mən deyim sizə. Deməli, bir neçə il bundan qabaq, Şıxov sanatoriyası zəbt olunmuşdu Aslan İsmayılov tərəfindən. Şıxov sanatoriyasında Aslan İsmayılov böyük bir ərazini zəbt eləmişdi qanunsuz şəkildə. İndi deyir, ha, Xəzərin sahillərini hasarlamayın, hasarlamayın filan. Birinci hasarlayanlardan biri özüdür. Hasarlamaq istəyənlərdən birincisi özüdür. Bu adam hətta qumluğu da yox, o çimərliyin qırağındakı boş yerlər də yox. Üzərində sanatoriya yerləşən bir ərazini zəbt eləyib. Və həmin ərazi olub Azərbaycan Həmkərlər İttifaqları Konfederasiyasının balansında. Həmin konfederasiyanın sədri, demək çox hörmətli Səttar müəllim Mehbaliyevdir və Əli müəllimlə də onların qohumluq əlaqələri var. Və Səttar müəllim müraciət eləyir məhkəməyə ki, bizim balansımızda olan, bizim sabah dövlətin məndən soruşacağı bir ərazini qanunsuz şəkildə Aslan İsmayılov zəbt eləyibdir. Bununla bağlı məhkəmə həmin iddianı təmin eləyir və həmin iddia təmin olunduqdan sonra Aslan İsmayılov qanunsuz zəbt elədiyi torpağı itirir. Və indi onun Əli Həsənova qarşı bütün aqressiyasının arxasında həmin məqam dayanır. Ki, o vaxt sən niyə mənim bu qanunsuz əməllərimə, sən və sənin qohumların göz yummaq istəməmsiniz?